Salam əziz kanal izləyiciləri. Bugün mən sizi Qəbələnin Vəndam qəsəbəsindən salamlayıram. İçərisində belə böyük gölləri olan 2 hektar 14 sot torpaq sahəsi, yeni tikilməkdə olan kotejlər və hazır kotejlər gördüyünüz kimi sırayla Səliqəli həyətində bax belə oturmağa yerlər, kesetkalar. Baxın mən sizə daha yaxından göstərdim. Çox geniş bir ərazi, hər tərəfdən sular, çaylar, göllər axır. Belə 2 nəfərlik xırda kotejlər gördüyünüz kimi. Deməli say 1 2 3 4 5 6 7 8 9 10 11 12 dənəsini mən saydım hələ ki burada. Kotejlər. Əlavə restoranı aşağısında. Bütün otaqlar bütün hər bir şeylə təchiz olunub. Səliqəli səhmanlı. Bütün ləvazimatları var. Deməli bu aşağıda gördüyünüz hissədə restoranı var. Burada restoranı var və əlavə kotejləri var. İndi o kotejlər də tikilməkdə olan kotejləri də yaxından göstərəcəm. Deməli burada belə restoranı var. Sonra obyektin özünün məscidi var. Burada ayaq yolları, ümumi ayaq yolları var. Bir axı məlumat verdim, kotejlər bir otaqlı deyilmiş, iki otaqlıymış. Deməli burada belə gözəl iki mərtəbəli evlər tikiblər. Bunlar da deməli 1 2 3 4 5 5 dənədir səhv eləmirəmsə. 2 hektar 14 sot ərazi bu gördüyünüz deməli şərait. Bu hal-hazırda 1 milyon dollara təklif olunur. Maraqlananlar əlaqə saxlasınlar, danışaq.